Ciddi itkilər vermələrinə baxmayaraq Rusiya hərbi qüvvələri cəbhənin 4 əsas istiqamətində hücumları davam etdirir. Ən şiddətli döyüşlər yenə də Baxmut və Mariinka ətrafında gedir. Son sutkada Ukraynalı hərbçilər 50-yə yaxın hücumu dəf ediblər. Bu barədə Ukrayna Silahlı Qüvvələri baş qərargahı məlumat yayıb. Cəbhənin digər ərazilərində vəziyyət nisbətən sakit olub. Rusiya tərəfinin hücum cəhdləri qeydə alınmayıb. Ukraynalı hərbçilərin cəbhədə hadisələrin gedişatı ilə bağlı bir neçə variantı var. Ukrayna Silahlı Qüvvələrinin əks hücumu ilə bağlı irəli sürülən ehtimalların heç bir əsası yoxdur. Bu açıqlama ilə isə Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilov çıxış edib. Biz cəbhədəki bütün proseslərdən xəbərdarıq, deyən katib bildirib ki, hərbi planlar müvafiq qaydada təsdiqlənəndə məlum olacaq. Aleksey Danilov cəbhədə proseslərin gedişatının bir çox amildən asılı olduğunu və bu amillərin hər gün nəzərdən keçirildiyini qeyd edib. Fərda Abbasova, Ləman Rüstəmova, ASTV Xəbər.